Müdafiə Nazirliyi, düşmənin xüsusi təyinatlı və kəşfiyyat bölmələrinə ciddi zərər vurulub. Ordumuza dəstək üçün videonu bəyənib kanala abunə olun. Erməni dığaları bu cür videolara dislike atır. Cəbhədə gedən döyüşlərdə Ermənistan Silahlı Qüvvələrinin 022-ci xüsusi təyinatlı hərbi hissəsinin şəxsi heyəti bölmələrimiz tərəfindən mühasirəyə alınaraq məhv edilib. Müdafiə Nazirliyindən Oxu24.com-a verilən məlumata görə döyüşlər başlayandan indiyə dək canlı qüvvə sarıdan xeyli itkiyə məruz qalan düşmən xüsusi təyinatlılarını gücləndirmək məqsədi ilə bir müddət əvvəl onlara könüllülər və yerli sakinlər də qoşulub. Buna baxmayaraq son döyüşdə ağır itkilər verən xüsusi təyinatlılar mövqelərindən çəkilmək məcburiyyətində qalıb. Daxil olan məlumata görə Ermənistandan işğal olunmuş ərazilərimizə gətirilən 178-ci əlahiddə kəşfiyyat taburda döyüşlərdə ölü və yaralı olaraq şəxsi heyətinin yarısını itirib.